gözlerde yaş, gönlümde yara. Tanrım ahımı almasın ama onun yanına dalmasın. Verdiği derdi geri ver ona. Tanrım ahımı almasın ama onun yanına dalmasın. Verdiği derdi geri ver ona. Geri dönüşü yok sevgim uzaklarda, uzaklarda. Yüreğinde, elinde, hislerin orta yerinde. Adımı yaz, adımı yaz bir ömür kimi. Hasretinden üşüyende, geceler beni düşünende. Dayana da, yanına sal hoş günleri. Gözlerde yaş, kalpte yara. Tanrım ahımı almasın ama onun yanına kalmasın. Verdiği derdi geri ver ona. Tanrım ahımı almasın ama onun yanına kalmasın. Verdiği derdi geri ver ona. Yok sevgim uzaklarda, uzaklarda. Yüreğinde, yüreğinde, hislerin orta yerinde. Adımı yaz, adımı yaz bir ömür kimi. Hasretinden üşüyende, geceler beni düşünende. Dayana da, yanıma sal koş günleri. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun. Xəzər TV-ni İncə Səhəri izləyən tamaşaçılar, xoş gördük bir daha sizləri və bu günlərdə çox maraqlı qonaqlar da evinizə təşrif buyurmuşuq. Buradadır, hacı. Sabahınız xeyirli olsun, dəyərli İncə Səhəri verilişin tamaşaçılarının hər birini ürəkdən salamlayırıq. Hər birinizə xoş istirahət arzu edirik. Maşallah olsun, hər zaman kimi günümüz pozitiv başlayıb. İnşallah hər şey olacaq. Dünən də bütün sevgililəri sevgililər günü. Düzdür, əslində, bəli, 14 fevraldır. Bəli, 30 iyundur, bəli. Amma yenə də çox adam dünənləri qeyd edirdi, bəli. Təbrik edirik sevənləri. Sevgilin günü yoxdur, sevinin, bəli. Keçirəm ananın yanına. Ana, sabahınız xeyir olsun, gününüz uğurlu olsun. Xoş olsun. Necəsiniz, nəsəlsiniz? Bu gündə bir sevgi dolusunuz, gözəl. Gözəl əhval ruhiyyədəsiniz, maşallah. Maşallah olsun, hər bir zaman belə olsun. Çox sağ olun. Hamının tamaşaçılarının da sabaha xeyir olsun, günləri uğurlu olsun. Amin. Necə, ocaqları isti, qazanları qaynar olsun. Bizim hər zaman həqiqətən də sizin o gözəl dualara ehtiyacımız var. Bəli, bəli. Doğrudan elə də bizim həmişə böyüklərdən
gözəl dualar istəyərik, yaxşı düzgün yol həqiqətən də bizə göstərərlər, biz də həmən o düzgün yolundan gedərik. Ona görə də həmsə siz o dualar eləyəndə o deyirsiniz, o qədər xoş olur bizə, həqiqətən də çox gözəldir. Çox sağ olun, Allah hamınızı Allah sizlərə ömür versin, Allah böyükləri bizim başımız üstünə əksik eləməsin. Çox sağ olun, bala. Bugün bizim bir şirniyyat günümüzdür, bilirsiniz. Mən də səhər fikirləşdim ki, bir kətə pişirək çayla içməyə. Yerevan kətəsi, İrəvan kətəsi deyirlər buna. Ona görə ona aid olan ərzaqları yığmışam bura. İndi verilişin gedişatında da bunları bir-bir hazırlayacaq. Ana, İrəvan kətəsi ümumiyyətlə mən həqiqətən də doğrudan deyirəm, şirniyyat sevmirəm. Amma həqiqətən də o şirniyyatı sevirəm. O yaxşı olur, bəli. Çox gözəl olur. Bir də bir şey var da, adamın ürəyini vurmur. Bəli, bəli. Adamın ürəyini vurmur. Mən burada görürəm ki, amma siz biraz nəsə fərqliliyi eləyirsiniz. Biraz fərqliliyi var. Fərqliliyi var. Çünki mən İrəvan kətəsini həmişə görmüşəm, başqa cürə pişirirlər. Amma sizdə biraz fərqliliyi var. Bax, onun üçün mənə lazımdır xəmirə. Mən simitan vururam. Sonra yumurta vururam. Yağ vururam. Sonra çayını soda, sirkədə onu əridirəm, söndürürəm, sonra vururam. O, hər gün o biraz sevdim, sən də qoyun da sevdim sən. Yarım stakanda pesok əlavə eləyirəm, bəli şəkər tozu əlavə eləyib, xəmri yoğurub qoyuram qırağa. Əgər xəmrimiz biraz görürəm ki, tam bərkdirsə, ona haradasa, bax, süt qoymuşam yanımda, görürsünüz. 2-3 qaşıq süt də əlavə eləyə bilərsiniz. Ana, bir şey deyim. Sənə İrəvan kətəsi xoşlayır, sevir. Necə? İrəvan kətəsi sevir. Bəli. Yox, özü bişirə bilir, yoxsa yox? Bilir, bilir. Bilir, bilir, bilir. Ana, biraz başqa cürə bilir. Bilir, bilir, çarə əliz, ördüm, çarə. Həylə yanaşırsan. Yox, bir dənə orada bir söz işlətdir. Dedim ki... Həmişə düşür də bu, tələyə düşür. Özü-özü dil... Baba, bu 100 qram bu dil nədir ki, sən bunu saxlayamıyorsan? Nəsə deyirsən mən gələndə, düşürsən tora. Dedim ki, sual verdim ki, ayam. O da bişirə bilir. Bilirə bax. Bilir, bilir. Sən cahil elə. Biraz başqa cürə çıxdı. Bilir, bilir. Hiss elədim, biraz fikirləşib dedi. Yaxşı, gəsən əl bir olduq biz. Hiss elədim, eşitim biraz belə deyək. Bilir, bilir. Hə, o başqa bir nə var ki, əlbəttə bilir. Ona beynində düşünür də ki, müsaadə nə vaxt pişirib, onu... İndi nə eləyir, sizə nə dedi, nə pişirirəm dedi. İrəvan kətəsi. İrəvan kətəsi. Hə, yox, onu eləməmişəm. İmanımı yandıram maram. Niyə yalandan deyir? Mamanı niyə? Anan deyir, anan. Ana əmindir, ana bilir ki, Sarı xan pişirəm. Anamın sözü sözdür. Anam nə dedi o? Ana həqiqətən də doğrudan... Anam bilirmi? Bilir, niyə bilmir ki? Yox, mahnı var da. Bilirəm də, ama. Ay, gününüz uğurlu olsun, sabahınız xeyir olsun. İmkan vermədiniz ki, bir tamaşaçılarınızı salamlayın. Gedək biz, gedək. Buyurun, salamlayın biz gedək. Hərə öz işinə. Hərə öz işinə, bala. Yerin gedin yerinizə. Mama, sabahın xeyir olsun, gün uğurlu olsun. Bizi izləyən gözəl analarımız və atalarımız, axsaqqalaq birçəklərimiz, bacı qardaşlarımız, doğmalarımız, əzizlərimiz, bizi çox sevən izləyicilərimiz, bizə ayırdığınız vaxtınızı, haqqınızı halal edin. Bugün də yenə evinizin qonağıyıq, gözəl əhval ruhədə gəldik. Hər zaman belə, çünki Xəzərdə sevgi əsasdır. Hə, biz nə başlayacaq, nə bişirəcəyik? Artıq deyib, mama, resept edim sən? Bəli, resept edim, nə lazımdır? Bəlkə kimsə nəyəsə çatdırmayır. Mən sənə pomad eləmişəm, silim. Görürsən ki. De, gəlsin. Əvvəlcə biz xəmiri hazırlayırıq, qızım. Ona görə bizə bir 5 stakan un lazımdır. Bir stakanın başı aşağı pesok lazımdır. Yağ, 2 yumurta, smetan. Bir də yarım çay qaşığı çayını, sodanı bir sirkə ilə, bir xörək qaşığı sirkənin içində söndürüb onu tökəcəyik. Xəmri yoğururuq, əlavə, yox, o sütdür. Yoğururuq xəmri, birdən xəmirdə biraz bərklik görsək, 2-3 qaşıq da süt əlavə eləyəndə çox gözəl olur. Ona görə sütü mən qoymuşam ki, yəni əlavə eləyə bilərik, kim istəsə eləsin, istəməsə eləməsin. Amma uzun illərdir onu sən də eləmirsən, uşaqlığınızda eləmirsən. Bəli, bəli. Yəni, nə bilim, görə indi necə alınacaq?
Ama mamanın elinde yox deyə bir şey yoxdur. Ümumiyyətlə insan var ki, əli yeməyə, mətbəxə, dada yatımlıdır. Neyinirsən alınır, təriflənmirəm. Anamın kızıyım, mən də öyləyim. Görürsün. Nədir? Tuta bilmədin, ona görə qulağı verilişdə olmalıdır adamın. Oradaydı, bu nə gəliş idi? Hə? O... o da olsa hələ gəliş idi, hə? O özgüvənlikdir canım, bilmirsən sən elə şeyləri. Hə, bugün sizə qəşək bir sürprizim var. Qəşək bir mövzuya toxunmaq istəyirəm, amma... İrəliyən dəqiqələrdə mütləq ki, siz izlənməlisiniz, bizi ki, xəbərdar olasınız. Çox dəyərli, çox istedadlı və sizin də bizim də çox sevdiyimiz sənət adamları qonağımızdır, dostlarımızdır, əzizdilər, doğmadılar. Biz və siz onları sevdik, onları tanıttıq, onları gündəmə gətirdik, onlara şans verdik ki, öz istedadlarını, öz bacarıqlarını göstərsinlər. Doğrudan da illərdir artıq, belə deyək də, öz bəstələri ilə, musiqiləri ilə, nəğmələri ilə özünə məxsus yaratdığı bir tərzi var ki, onunla olmaqdır. Olmazsa olmazlardan olmağı bacardı. Bugün qonağımızdır. Güzel nəğmələriyle ve çok maraqlı söhbətlerle bize gelip. Ne yenilikler var, ne işler var izleyen de bilecek. Gelsin Nurlan Təhməzli. Hoş gelin, sefa gel. Təşəkkür edirəm, sabahınız xeyir. Bu nə gözəl enerjiydi, gətirdiniz bizə. Təşəkkür edirəm. Sizdən aldım,
Ötürdüm. Olmaz, o bir evde qonaq desin de. İmkan verdi. Sabahınız iyi. Deyəcəklər öyrədib bunu da. Neyin edik deyirlər öyrədib. Hoş geldin. Uşaq vaxtı da belə idi. Bir məktəbin vaxtlarından da belə idi. Sən birazdan açarsan birazdan. İnşallah. Mənə lazımlı materiallar ver ki, o ağzını açanda mən tap vurmasın. Mən danışacağım, bir de danışa bilməyəcəyim. Bununla da bitir. Neler eləmişsən ki? Yeni açıqlamalarla gəlib mən qardaşım. Nələr eləmişsən? Bilə-bilə gətirmişəm Nurları. Sən susturmaq. Düz eləmişsən. Evini sənə görə. Hə, nə olar, evi yox. Yaxşıdır mı hər şey? Keyfiniz sağ olun. Şükür Allah, yaxşıyam. Siz də yaxşı olun. Dəvət üçün təşəkkür edirəm. Bütün bizi izləyən dəyərli tamaşaçılarımızı ürəkdən salamlayıram. Gözəl. Bu arada tamaşaçılar siz üçün darıxıb. Oradan. Mən də onlar üçün darıxmışım. Niyə? 3 aydır ay bala, haralardasın ay Nurlan? İnstagramda paylaşımlar falan yoxdur. Çəkilmisən dedilər dağlara, dedilər depressiyadadır. Dedilər də dedilər, dedilər də dedilər, dedim özü gəlsin desin. Yox, şükür Allaha Salih xanım. Çalışıram, yeni-yeni nəğmələrimi təqdim edirəm. Hal-hazırda da 1-2-3 nəğmələr üzərində çalışıram. İnşallah yaxın günlərdə təbii ki dinləyicilərimi sevindirəcəm. Qaldı ki bu depressiya filan söhbəti. Mən düşünürəm, hal-hazırda 70-80% insanlar zaten depresiyadadır. Girib çıxırlar, girib çıxırlar. Amma belə qalanda mən şükür Allah ki, hər zaman səhnələrdə olduğum üçün mənim dinləyicilərim zaten məni görürlər. Müəyyən fan səhifələrim var. Özüm paylaşım etməsəm belə artıq o səhifələrdə fanlarım aktivdirlər. Nə gözəl. Ən əsası odur ki, işlərin geçsin, yolunda olsun, yeni mahnılar olsun, gözləyirik. Və başqa kimlərlə çalışırsan, kimlərlə işləyirsən, bu barədə də birazdan biz danışacaq. Ürəyin haradan istəyirsə, əyləşə bilərsən. Nurla, xoş gəldin bir daha və növbəti qonağım. Amma sənə kömək lazımdır. Görəm, oradan əsə biraz əziyyət mi deyəsən? Eləyim nəsə? Yox, yaxşı. Maşallah, siz 10 barmaqda 10 mərifət qadınsınız. Mənə ehtiyacınız yoxdur, amma yenə də təklif etdim. Sən qonaqları çağıraq. Növbəti qonağımız gəlir. Çox böyük sevgi ilə, çox böyük sayğı ilə dəvət etmək istəyirəm. Biz hamımızı çox böyük hörmət bəsləyirik. Mən düşünürəm ki, onu sevməyən yoxdur. Çünki insan, yəni insan ola bilər, insan olaraq dünyaya gəlir. Bir də adamlığı, bir də keyfiyyəti özü qazanır öz əməlləri ilə. Həm davranışı, həm rəftarı, həm yanaşması, saxladığı hörmət ona hörməti 5 qat artıq geri qaytarır. Və hal-hazırda studiyamıza yenilikləri ilə çox dəyərli Xəzər Süleymanlıdır. Xoş gəlib, səfa gətirib bizə. Şairler vətəni bizim Sabahınız xeyir olsun, salamlayıram hər birinizi, dəyərli dostlarımıza salamlayıram, çox sağ olun. Müsaadə xanım, sizi görmək çox xoşdur. Qarşı olurdu, təşəkkür edəm. İki qat xoşdur, çünki dəyərli sizin ananız Lütfiyyə xanım da salamlayıram. Mama da buradadır. Salamlayıram. Mama çox sevir sizi, səsinizi, o poeziyanızı, hər zaman deyir, bu uşaq bir başqadır, deyir. Allah canını sağ olasın. Allah can sağlığı versin. Bir daha xoş gəldiniz. Çox sağ olun. Buyurun, əyləşin. Bugün doya-doya sizi dinləyəcəyik. İnşallah ki, gözəl yenə də hər zaman olduğu kimi şeirləriniz, qirayətiniz, maraqlı söhbətləriniz irəliyən dəqiqələrdə xəbərdar olacaqsınız. Amma mən istəyirəm ki, elə keçim qonaqlarımın yanına növbəti qonaqlarımı dəvət edənə qədər biraz işlərdən danışaq, yeniliklərdən danışaq. Nə olub, ay, dişin sörtülmür. Yaman xoşbəxtsən bugün. Və bilmək istəyirəm, Xəzər bəy də nələr var, nələr yoxdur, işlərinə yerdədir, necə gedir? Əla gedir hər şey. Biraz qış şairləri də, nə bilim, müğənniləri də, ümumiyyətlə, sənət adamlarını pasiv edə bilir. Yəni, əhval ruhu edə sala bilir, bəzən isə daha da ruhu cəsur. Çünki soyuq, romantika, qar, yağış. Mən də elədir, mən də ikisindən bir balaca. Nə gözəl, onda iş çoxdur deməli. Martın 5-də Heydər Əliyev Sarayında növbəti poeziya gecəsidir. Ay, inşallah, nə gözəl. Və artıq bir ay qalmış, belə deyək, yanvarın sonlarından biletlər bitib.
Artık bitib, deyəcəydim biz də gələk, bitib. Sizin üçün təşkil edirəm. Ay, mütləq saxlayın. Mən keçən ildə iştirak edə bilmədim. İki gün ard-arda mən toy nişan tədbirlərdə olduğum üçün heç birində iştirak edə bilmədim. Keçən il iki gün olmuşdu, bu il bir gündür. Bu il bir gün ona görə elədik ki, keçən iki gün idi. Bu il bir gün olmağının səbəbi odur ki, heyəti biraz böyütmüşük. İlk dəfə arzum buydu ki, Azərbaycanda da kamera orkestrinin müşahidəti ilə bir poeziya gecəsi olsun. Həm aktyorların çıxışı olacaq orada, indi çox belə danışmaq istəmirəm, amma çox böyük bir poeziya gecəsi olacaq. Ay, ağlıma bir şey gəldi, deməyin ki, odur, şeirləri dedikcə qirayətinizi canlanma olacaq səhnə. Bəli, səhnələr olacaq, həmin şeirin belə deyək də əsasında bir, sanki bir tamaşa izləyəcək. Mütləq izləməliyəm o günü, inşallah, inşallah, sevə-sevə iştirak edərik və sizə bol uğur arzulurum. Çox sağ olun, teşəkkür. Azərbaycanda bir ilk idi, 2023-cü ildə oldu, keçən il oldu bu. Keçən il, yəni Anşlaq qarşılanan iki gün konsert və böyük bir məkan, böyük bir mərkəz, hansı ki, handa bir sənət adamları belə o mərkəzdə tamaşaçı kütləsini yığıb toparlaya bilmir bir araya. Xəzər bəy, iki gün ard-arda anşlaq biletlər üzrə necə axtarışdaydı? Mənim yandadır ki, mənim yaxınlarım, rəfiqələrim deyir, nə olar, sənin əlin girər televiziyadamsa, bəlkə bizim üçün bilet tapasa deyirdim, yoxdur, mümkün deyil. Çünki bu, böyük sevgidən irəli gəlir. Bu, bir də ondan irəli gəlir ki, Azərbaycan xalqı sənətə, sözə, ədəbiyyata çox dəyər verən xalqdır. Ümumiyyətlə, bizim böyüklərimiz, atalarımız, analarımız, nənələrimiz, babalarımız qəzəlləri, nə bilim, olsun, hansısa bir şeirlər olsun, hansısa bir əsərlər olsun, otururlar, bir də görürsən ki, necə deyirlər, əzbərdən danışırlar. Hərdən mən baxıram ki, yaşlı adamdır, bunun yadında necə qalıb? Amma biz bu ruhda olan bir xalqıq, ona görə sizi hədsiz çox sevdi insanlar. Çox sağ olsunlar, hamısı sizə sağ olun. Və bu işdə hal-hazırda gənclər içində təkdir. Sağ olun, çox sağ olun. Bu işdə gənclər içində təkdir hal-hazırda. Bu da böyük, önəmli bir şeydir. Bəli, çoxdur cəhd göstərənlər, edənlər, amma Xəzər bəy tam profesionallaşdırdı bu işi. Yəni, illər sonra yenidən gündəmə gəldi. Yadınızdadır, biz uşaq idi, hamımız izləmişik də. Əminə Yusif qızı, Layla Zər xanım, Həsən Əbluç. Biz tam görə bilməmişik. Bəli, o az dönəmi biz gördük Həsən bəyə. Sonra İlham bəy var idi, Allah rəhmət eləsin. Çoxları, Mikail Mirzə, bəli. Nə qədər insanları, elə indi dövrümüzdə Rasim müəllimi dinləyəndə insana necə xoş olur. O qirayət, o səs, səsin əfsunu, insanı ovlamağı bir başqa sirdir ki, Allah talun hər kəsə nəsib etmir. Şanslılardansız deyək və davam edirik. Mən bir yeniliyi də demək istəyirəm, biz sizi uzun müddətdir görmürük, mən sizi keçən layihələrimdə görmüşəm, sonra artıq uzun müddət biz görüşməmişik. 5 ay öncə atı olmuşsunuz, eşitmişəm, elə demək. 4 ay olacaq. Maşallah, Allah saxlasın, Allah qorusun və şanslı övladlardan olsun. Ən əsası odur ki, Allah taala can sağlığı versin, övladlarımızı sağlıqlı böyüdə bilək. Cəlal balamızı salamlayırıq, balaca balamız deyən ki, artıq qığıldanır, başa düşür, efir görür. Mənə səhər ondan söhbətləşib gəlmişəm. Nə gözəl. Birinci o mənə konsert verdi, sonra o gələcəm. İndi də biz ona konsert verək, baxsın. Allah saxlasın, Allah qorusun. Və biz davam edirik. Çox dəyərli, çox əziz bir qonağımız da var. İlk dəfə qonağım olacaq və sevə-sevə dəvət etdim. Çünki uğurlarına sevinirəm mən gənclərimizin. Gözəl işləri varsa, gözəl layihələrə imza atırlarsa, bizi ölkə kənarında da tanıtmağa cəhd edirlərsə, bu böyük bir göstəricidir. Bu, Azərbaycan naminədir. Azərbaycan musiqisi, Azərbaycan incəsənəti tanınsın, sevilsin, haqqında məlumat olunsun. Çünki bizim çox böyük sərvətimiz var ki, musiqi sərvətimiz, söz sərvətimiz bu layiqincə təmsil olunmalıdır. Bax, bu öz tərzində fərqli təqdim edən gənclərimizdəndir ki, uğurlara ard-ardadır. Bizim hamımızın əzizi Ayaz Babayevi dəvət etmək istəyirəm. Xoş gəlib bizə! Zaman hər şeyin açarı Həyat özü belə ucalır, eybim neydi dey biləy ney nimey Sevmi sevgi sevib qaçanı Hər düzünlə səhv tapıram, savurur yalanlarını dolur ciyər Dünya dönür elə ətrafıma mənim, sanki Monika Belucciyam yəni Gedirəm qorxularımın üstünə, dayqırılar su yolunda sürahi Yalanı dolanı alıb get olmadıq, axı heç olmadıq elə biz düzə layiq Mənə yetər elə hər gecə viski, bu disco o best friend bir də party Mənə lazım ağır bir də riskli yol Eşq bizə mani keç bir də mani Gülürəm inadına qaldırıb Biçirəm gecə adına mey Sıra-sıra dərdləri düzdü heyf Boş adamlar bizli deyil Gülürəm inadına qaldırıb Biçirəm gecə adına mey Sıra-sıra dərdləri düzdü heyf
boş adamlar bizli. Gözlerin kalbine küskün, dünya sana göre dönüp tersine. Ona göre bana bakmadın düzgün. Sevginin en derinine daldım, hislerimin ne yalanmışlar. Musikini duymayanlar nece raks edenleri deli sanarmışlar. Alıp geçsene ait olanlarını, yaşıyor maalesef düzene iner. Bezmişim daha nece sana yakışı gözledik, kimi gözledim eynen. Yıkılana vurmak düzlüğü değil, biz bu sevginin düzlüğüne iner. Hayatımı açtım yeni hashtag. Boş adamlar bizli değiller. Gülürüm inadına, kaldırır biçirem gece adına. Hey, sıra sıra dertleri düzlüğü hey. Boş adamlar bizli değil. Gülürüm inadına, kaldırır biçirem gece adına. Hey, sıra sıra dertleri düzlüğü hey. Boş adamlar bizli değil. Teşekkürler. Ben daha yarım da. Hoş geldiniz. Sabahınız hoş gördük. Boş adamlar bizlik değil. Elbette ki değil. Bize istedadlı, bize iş gören, bize yenilik getiren adamlar lazımdı. Ayaz hoş geldin. Hoş gördüm. Sağ ol. Necəsiz? Ne var ne yok? Sizə bütün tamaşaçıları. Sizi gördüm laf əli oldum. Mən sizinlə yatmışdım ama belə əhval ruhiyə mükəmməl daha o. Biz de belədir. Biz yatanları da oyadırıq. Oyanın ey xalq. Və bizə baxmalıdırlar. Çünki çalışırıq ki, ən yaxşı, ən peşəkar, ən gözəl iş olan dostlarımızı dəvət edək. Hər kəs bizim üçün əzizdir, doğmadır. Amma yeniliklərlə gələn olanda adamın özünə xoşu olur. Danışacaq sözün olur, göstərəcək işin olur. Və bu danlası deyil ki, bəzən gəncliyi qınayırlar. Hə, mahnılar belə, ifalar belə filan. Amma bir tərəfdən də bu uğurumuzdur ki, bugünkü gəncliyə, bax bu gəncliyə çox böyük tələbat var ki, inşallah yaxın günlərdə, yəni elə Xəzər bəyin konsertindən sonra mart ayının 8-i Almaniyada bəli, ilk dəfə konsertiniz olacaq. Bəli, inşallah. Nə gözəl, bu çox böyük bir uğurdur, maşallahlar olsun. Haqqında danışaq biraz. 8-i inşallah Almaniyada, Avropanın bir çox ölkələrindən yazılır, İtaliyadan olacaq adamlar, Fransadan, ümumiyyətlə Avropada yaşayan bütün azərbaycanlıları həm buradan salamlayıram, belə deyim. Rəqəmsal platformalarda mən də Azərbaycandan daha çox xarici ölkələrdən dinlənmədi ki, oradakı Azərbaycanlılardır. Yəni, bu da mənim üçün həqiqətən yəni, böyük bir şərəfdir. İlk dəfədir ki, ora gedirəm. Buradan təşkilatçımız da Əminə xanımdır, onu salamlayıram. Düşünürəm ki, gözəl konsert olacaq. Bütün sevənlərimi gözləyirəm, belə deyim. İnşallah, inşallah. Yəni, ora başqa ölkələrdən, başqa şəhərlərdən bəli, də gələnlər olacaq. Bizim həm yerlilərimizdir, biraz elə çıxması ki, mən qlobalda tanıdıram. Yəni, oradakılar da Azərbaycanlılardır. Bəzən deyirlər, axı, heç başa düşmürdülər, amma gəlmiş. Doluydu zal. Ola bilər kimisə dostu, məsələn Vasilinka var, buradan onu salamlayıram, Rusiyada yaşayır, Rusda, Azərbaycan dilini bilmir, məni haradasa görüb tanıyıb seviyyə, yəni, mənim mahnılarımın Azərbaycan dilini qız öyrənib, Moskvadan konsertimə Bakıya gəlmişdi, məsələn, arada belə də olur. Bu ola bilər, musiqinin dili, dini, irqi, rəngi, rufu yoxdur, musiqi, musiqi də ofsunlaya bilər rəyini. Mən illər öncə, deyimdə isə artıq 20 ildən çoxdur, sağlımla bağlı İranda qalandı, çox körpü uşaqlar var idi evdə, yəni qaldığım ailənin, qohum əqrabası, hamı gəlirdi yanıma. İnanın ki, o zamanda Namiq Qaraçıxırlının rəvayəti artıq illər keçmişdi də, yenə də gündəmdə idi. Bu uşaqlar, təmiz, yəni fars dilində danışan körpələr, 4 yaş yarım idi. Bu rəvayəti başdan axıra necə Azərbaycan dilində deyirdi? Yəni, evdə çox dinləndikcə, sevildikcə, uşaqlar da mütləq ki, əzbərləyirlər. İstər baş, bizim uşaqlar xarici mahnılar oxumurlar, niyə də olmasın? Və bizim mahnıları da dinləsinlər, oxusunlar. Bu da bizim uğurumuzdur. Və növbəti qonağımı dəvət edəcəm. Bugün bəylərin arasında bir xanım qonağım da olsun dedim. Ona görə də həm də onun özünə məxsusluğu, tərzi, ifası, fərqli yanaşması və sizin izlə... O bir başqadır, o Cahan qrupu da deyirdi. Cahan da səni çox sevir. Ay Çinarə Məlikzadə, xoş gəldin. Biri sen yok, ben özüm.
Çok sağ olun. Hoş geldin. Hoş gördük. Çok sağ olun. Hoş geldin. Hoş oldu görmek. Sağ olun. Mənə də çox hoş oldu. Çok keçen görsənirsiniz. Can siz de maşallah maşallah. Herkes salamlayıram. Bütün izleyicilerimizi, qonaqlarımızı, gözəl Nur Üzlü anamızı salamlayıram. Biz darıxmışdıq. Bu səs üçün, bu sima üçün buyurun, əyləşin. Və Çinar, ürəyin harada istəyirsə əyləşə bilərsiniz. Əyləşin kresloda istəyirsiniz, rahat olsun. Mənə oturmuram onsuz da. Mən gəzirəm qonaqlarımın başının üstündə ki, hə, hər şey ürəkləricə olsun. Elə bilirəm ki, mən oturanda iş getmir. Narahat oluram. Hərdən bizim rejissorumuz deyir Qəmər xanım ki, Ayv Salih xanım, bir oturun, mən sizi tuta bilim. Deyirəm Qəmər xanım, harda tutdun, çək, eybiyo. Mən otura bilmirəm. Elə bilirəm, onda qonaqlarım deyəcək ki, a, biz qonaq çağırıb, özü oturub, iş getmir onda. Çinara, çok güzel mahnı, musiqi, sevdiğimiz bestelerden, sevdiğimiz mahnılardandır. Musiqisi Afşin Azəri, sözleri Cəzayir'e ait olan. Mən özüm gedərəm. Teşekkür ederim onlara da. Mən sənin için yazdılar bir başka aləmdir ya bu arada. Doğrudan mən çok sevirəm onun sənətini, onun işini. Özü de qonaq oldu bir yaxınlarda bizdə. Çəkinmirəm deməkdən. Mən düşünürəm bu qısqancılıq olar. Əgər insanların gözəl işi varsa onu demək lazımdır. Ümumiyyətlə sözə dəyər vermək mənim üçün önəmlidir. Söz mənim üçün çox kəsərlidir. Yəni söz tutacaqsa... Cəzayir ümumiyyətcə yaxşı şairdir. Bəli, musiqi ilə əgər onların ikisinin işləri çox-çox uğurlu olur. Gözəl alınır. Və bu arada bu mahnıda Xəzər bəylə sizin kompozisiyada hazırlamışdınız. Trendə düşmüşdü, hə? Biz yox, onu... Ümumiyyətlə bu son zamanlar mənim səsləndirdiyim şeirlərdən bir çox müğənnilərin mahnılarında nəsə əlavələr edirlər. Amma ən
kimsə düzeltmişdi, bilmirəm. Hə, yəni özünüz eləməmişsiniz, bu kimsə düzeltdi. Amma siz sizcə, bilmirəm, səs səhvimiz necə olur? Dedim, yəqin səsi də kopyalayan çıxıb artıq. Hətta mən özümə yazanda ki, Çınarə ilə duetiniz çox uğurlu. Belə bir balcı qəribə qaldım. Sonradan baxdım ki, TikTokda, nə bilim, YouTube-da məlum başladı. Amma nə gözəldir, demək ki, eləmək lazımdır. Əgər bu qədər baxılıbsa, bu qədər sevilibsə, cəmaat, insanlar yaraşdırıbsa, niyə də olmasın? Bu sizə bir göstərişdir ki, başlayın, iş görün. Öz tənbəlliyimizdən irəliyək. Yaraşdırırlar, sadəcə olaraq mahnı tapa bilmirik. Mahnı biz haradasa bəlkə də bir iki ildən çoxdur ki, axtarışdayıq, amma yoxdur. Amma bu dəfə Çınarə xanımla biz konsertdə... Konsertdə inşallah bilirik. Konsertdə görüşəcəyik, nə gözəl, inşallah. Konsertdə Çınarə xanımın da öz yer olacaq. Çınarənin öz işləri, işlərin gedişatı necədir, nə yerdədir? Yaxşıdır, çox yaxşıdır. Konsertlərimiz var, xarici ölkələrdə var. Yəni, oldu da. İndi Antalya'da, Türkiyədə olmalıdır bu yaxınlarda. Mən çox belə bilmirəm, həmşə deyirəm ki, mən bir gün qalmış falan, belə iki gün, üç gün qalmış denəyim ki, yadımdan çıxır ona görə. Amma yəni işlərimiz çoxdur, yeni mahnılar üzərində işləyirik, kliplərimiz var. Akustik albom üzərində işləyirəm. Aynə, güzəl. İnşallah bitmək üzərədir. Bu arada insanlar, tamaşaçılar akustik tərzini ilə sevdi səni də. Çınarə sosial şəbəkədə bir günün içində populyar oldu. Bir partlayış, bir yeni səs, yeni nəfəs gəldi gündəmə. Mən istəyirəm ki, elə söhbəti bütün bax burada olan qonaqlarımızın məhz sosial üzərinə bağlayaq. Xəzər bəyin özü də şeirləri sosial şəbəkələrdən sevildi, tanındı, insanlar görmək istədi. Başladı artıq efirlər tələb etməyə, radioda verişiniz də var. Davam eləyirmi o veriliş? Bəli, davam edir. Nə gözəl. Hərdən rastıma çıxırdı, dinləyirdim. Yolda olanda, insan belə bir məqamı tutanda, belə tam dəqiq vaxtı bilmirəm. Amma o səs yolda belə insana o qədər, belə deyək də, rahatlıq verir. Tıxac vaxtına salmışıq verilişi ki, o tıxacda qarıxmasın. Əsəbləşməsinlər, ən əsas odur, doğrudan. Axı, bir səs adamı alıb aparmalıdır, düşündürməlidir. Nə deyəcəksənsə ona qulaq asmalısan. Hərdən elə qıcıq verici səslər də olur ki, insan qulaq asmaq istəmir, çevirirsən. Amma yaxşı bir tərzini tutmuşsunuz. Yəni, o saatin nəbzini saxlaya bilmişsiniz, çox gözəldir. Çox sağ olun. Və mən vurgulamaq istəyirəm, eləmə sosial şəbəkələrlə. Ayaz özü illərlə başladı ifaçılığa və başladı sosial şəbəkələrdən görünməyə. Mahnı partladı, ajotaj yaratdı, sevildi. Həmçinə Nurlan illərdə oxusa da yenə də sosial şəbəkə önəm daşıyır mahnılarımızın PR-ı üçün. Gəlin, belə bir suala cavab verək. Sosial şəbəkələr olmasaydı, bu qədər populyar ola bilərdinizmi? İstədiyiniz yeri, bax, bu yeri qazana bilərdinizmi fikri? Kim başlayacaq? Xəzər TV-m deyənə rahat bu sözü deyə bilərəm ki, çünki ilk sənətə gəldiyimdən Xəzər TV-m üçün qapılarını mən açıb. Əgər efirlərə qalsaydı, mən heç vaxt ulduz olmazdım. Çünki son 2 ilə qədər, yəni mən konsertlərdən belə 40 müğənnini oxuyanda 39-nı efirə verib mənə kəsib çıxartırdılar. Yəni ona görə sosial Allah markın atasına rəhmət eləsin. Belə hallar başlayır. Məsəl üçün, məndə daha tərsinə sosial şəbəkə yox, televiziyadan daha çox. Məsəl üçün, ilk nəğməmi hazırlayıb, radioya təqdim edib, radioları təqdim edib, daha sonra efirlərə müraciət etmişəm. Bir çox kanallar təbii ki, dəstək olub mənə. Amma Ayazın dediyi hadisələr məndə də baş verib, hansı ki, kütləvi konsertlərdə belə canlı yayım o zamanlar çəkilirdi. Reklama salma halları filan, belə momentlər məndə də olub. Bu bizim bildiyimiz gözümüzün qabağında olan hallardır. Olan hallardır. Yeniləri hər zaman yeni kimsə əgər parlayırsa, onda bir, nə bilim, bu işıq varsa, onun təbii ki, qarşısını almaq üçün. Bütün dünyada var bu. Bu hal, yəni bizim ölkədə də normaldır. Yəni, gənclərin qarşısını almaq bütün dünyada var. Hər yerdə başlayır. Ümumiyyətcə də parlayan bir insanı heç vaxt istəmirlər. Aha, bu da gəldi, bu da parlayır, bu da yenilik gətirdi. Mən o zamanlar, mən bunu çox şahidi olmuşam və çox da buna görə əsəblər keçirmişəm, streslər keçirmişəm. Niyə də, niyə mən? Amma mən düşünürüm ki, sənət adamları tərəfindən ola bilər, amma ümumiyyətlə, bu insan istedadlısa, bacarıqlıdırsa, xalqa xidmət edən televiziya, radio o insana açıq olmalıdır. Mən sənət adamlarından danışıram. Hə, sənət adamları edə bilər, bu dünyada var, amma xalqa xidmət edən televiziya və radio, ümumiyyətlə, sosial hizmətlər, sosial şəbəkələr, sosial platformalar dəstək olmalıdır, çünki bu insan bu xalqın nümayəndəsidir və buranın istedadıdır. Çınarənin fikrini bilmək istərdim. Mənim münasibətim sosial şəbəkə ilə də yaxşıdır, televiziyadan da yaxşıdır. Yəni, münasibətlər də mənə çox yaxşıdır. Amma zamanında necə idi? Bax, tanındığın, ilk bir gecədə tanındığın gündə. Çox yaxşı. Demək olar ki, bütün kanallar dəvət edir. Ona qədər efirlərdə yox idin.
Yox, bir-iki dəfə çıxmışam əvvəl Yeni Ulduz dönəmlərində. O heç müsabiqədə oldun və belə, sonra itdin, getdin. Sonra, hamı da dedi ki, o qız oxumayacaq yəqin. Hə, oxumurdum ona görə, onda yəni televiziyanın günahı yoxdur. Orada mənim problemim idi. Belə də ki, yəni mənim əgər taleyimdə parlamaq tanınmışlıq varsa, yəni məncə hansı dönəmdə, harada olursa olsun, yəni bir türlü çıxacaq. Yenə də mən olacaqdım. Yəni. Həqiqətən, mən o fikirlə çox razıyam və hər zamanda deyirəm bir insan kimsə gileylənəndə, şikayət edəndə taleyindən deyirəm ki, yaxşı baxmaq, yaxşı düşünmək çox-çox vacibdir. Sən özün o enerjini çəkirsən. Biz məsuliyyəti öz üzərimizə götürməkdən qorxuruq. Həmişə başqalarında axtarırıq problemi. Əslində problem özümüzdədir də. Bir cəhd, bir addım həyatınızı dəyişə bilər, gələcəyinizi dəyişə bilər. Mən düşünürəm ki, uğur hər insanın öz əlinin içində, öz ayağının altındadır. Sən əlinlə işinə başlamalı, ayağınla o yolu getməlisən ki, uğur sənin üzünə gülsün. Bəli, çalışmaq lazımdır. Mütləq ki, bu da önəmli. Bəzən istedad var, amma insanın öz güvəni yoxdur və gilə eləyir elə ki, mənə dəstək olan yoxdur, mənə bunu eləyən yoxdur. Həm ziyarət, həm ticarət filmi yadıma düşdü, deyir, hacı hər gün durur, bir lətfə danışır ki, ay Allah, sənə qurban olum, mənə bir avtomobil bəxş elə. Deyir, qurban olduğumdan bir vəh gəlir ki, hacı, mən sənə avtomobil vermək istəyirəm, özü də çox istəyirəm, amma nə olar, sən də bir bilet al. İndi ona görə mütləq ki, insan özü eləməlidir, özündə olmalıdır, ununda olan urbasında göstərir, hə, mama? Dəstək də çox önəmlidir. Ay, mən istəyirəm ki, mama nə tapmır? Maho, mama oxlo tapmır. Oxlo onu tapanda sən oxlo ilə döyəcək bilənsən. Bizdə hər şey olduğu kimidir. Bu arada qonaqlarımız bizim mama mətbəxtdə İravan kətəsi bişirir. Yemisizmi heç? Evdə hazırlanırmı? Kimin xoşu gəlir? Yəsən, yemişəm. Yemişəm. Xəzər bəy deyə heç yeməmişəm deyə. Maraqlıdır, yaxşıdır. Ay, ayaz. Yox, belə yanları kırt-kırt olur, belə içində də. Heç biri yemiyib ki, uşaqlar, maşallah. Mən yemişəm. Hə, bir də çinarə yeyib. Bəylərimiz yemiyib görərsiniz inşallah. Hal-hazırda reklam fasiləsinə ayrılırıq. Reklamlardan sonra bizimlə qalın. Çünki deyəcəyimiz sözümüz, oxuyacağımız mahnımız. Və deyəcəyimiz, sizi məftun edəcək şeirlərimiz var. Amma əziz dostlarımızın canlı ifaları ilə qayıdacaq. Çinarə desəli reklamlarda qayıdacaq. Hə, kimdən başlayaq? Canlı ifalarınızı istəyirik, Xəzər bəydən şeir istəyirik. Bir kompozisiya quraq burada. Buyurun, sizlə başlayaq. Siz başlayın, onları da tutacaqlar artıq, nə oxumaq lazımdır. Az olmayıb səndən ötürü darıxdığım. Son təsəllim bu olub ki, sağsan, varsan. Mənim kimi durmamsan illərin yol ayrıcında. Ayrılığı dadmamısan. Hicran zülmü qarşısında qəzəbini udmamısan. Dərd qəm səndən uzaq olub, hamı mənə qonaq olub. Az olmayıb səndən ötürü darıxdığım, mən hər gecə zülmətlərin sükut dolu nəğməsini dinlədikcə, sənə bir vaxt demədiyim kəlmələri xəyalına söyləmişəm. Cavabını gözləmişəm. Dilsiz xəyal, cansız xəyal bütün gecə lal olub. Lal. Dağları duman alanda, gözüm yollarda kalanda, yadıma seni solmasın mı yar? Dağları duman alanda, gözüm yollarda kalanda, yadıma seni salanda.
olmasın mı ya? Esen yeller, esen yeller, sevgilimden bana haber. Esen yeller, esen yeller, sevgilimden bana gözün yaşa dolmasın mı, dolmasın mı? Solandan arın çiçekler, gözün yaşa dolmasın mı? Gözün yaşa dolmasın mı? Az olmayıb səndən ötürü darıxdığım, sən mənə bəxş eyləmisən təkliyimi. Bəlkə qanın qaralardı, bəlkə biraz xoşbəxtliyin azalardı, bilsəydim bu illərdə sənsiz nələr çəkdiyimi. Nə yaxşı ki bilməmsən, qismətinə Allah yazan səadəti bir miskinin xətri üçün bölməmsən. Talih, fələk talib ölküsünə parmayıb ədalətlə, mizrabından ayrı düşüb könülsimi, 10 il qabaq salınma cavab olan təbəssümü bugünəcən işlədirəm qənaətlə. Bu şeirimi sən oxuma. Burada kədər, burada niskil, burada hicran var. Mənə vaxt ver, qoy biraz da fikirləşim. Mən sənin üçün səadətdən, xoşbəxtlikdən yazacağam. Bu yerlerden geçmez oldum, dost düşmeni seçmez oldum, eşkime ant içmez oldum, köllüm harap olmasın mı ya? Oldum dost düşmeni seçmez oldum, eşkime ant içmez oldum, könlüm harap olmasın mı ya? Esen yeller, esen yeller, sevgilim dolmasın mı, gözün yaşla dolmasın mı, dolmasın mı ya? Solanda narın çiçekler, gözüm yaşla dolmasın mı, gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın ya.
Çox təşəkkür edirik, çox təşəkkür edirik. Birazdan növbəti blokumuzda yenidən istəyəcəyik sizdən. Çox gözəl alınır. Ama hə, yox, bu kadar deyə bilməzsən sən. Bu kadar mı? Bu kadar. Bu kadar. Yox, yox, yox. Hazırlaşın növbət bölümümüzdə daha gözəl, daha çox əhval ruhu istəyəcəm sizdən. Və biz davam edirik. Mən eşitmişəm bu yaxınlarda, Çınar, təzə eşitdim ki, yoga, meditasiya, bunlarla məşğul olursan, demişsən ki, son zamanlar sakitləşmək, əsəblərimi, o gərilmiş əsəblərimi sakitləşdirmək üçün mütləq ki, gedirəm. Doğrudan mı, yoxsa şayədir? Yo, yogaya əvvəl gedirdim. Hı-hı. Belə deyim də, mən onsuz da belə bu dünyaya aid adam deyiləm. Yogaya gedəndən sonra vapşa getdi başım. Nə mənada getdim? Mən də yogaya getdim. Bilmirəm, lap uçdum. Dünyadan da çıxdım o tərəf. Gedirəm. Yer kürəsini tərk edirəm. Amma belə, yo, pilatesə gedirəm. Pilatesə gedirəm. Fitnesə getmişəm həmişə. Belə meditasiya arada eləyirəm. Belə... Özün bacarırsan, yoxsa bunun üçün mütləq ki, yəni bu işin ustadı lazımdır? Özüm adamlar özləri dillər yani. Arada özüm edirəm, sözün düzünə yalan deyim, hövsələm çatmır. Amma eləmək lazımdır arada. Bəli, insan məncə ruhuyla danışmalıdır, yani. Sakitləşdirməlidir özünü, ruhunu, cismini. Yəni bu çox önəmli tərəfdir. Və ümumiyyətlə bir məşğuliyyətiniz var mı ki, əlavə? Bax, Ayaz çox istedadlıdır bildiyim qədərilə. Başqa nə işlərlə məşğuldur? Başqa nəyi özündə kəşf etmişsən? Beynim gedib idmana. İdmana gedib, nə gözəl. Mən də fitneslə məşğulam. Karantinində çox hədsiz kilo aldım. Arası 120-dən düşdüm 95-ə. Çoxlarının bəlalı yeri. Bəli. Amma çox çəkdim. Buradan müəllimim izləyir, Asifi də salamlayıram. Nə gözəl. Yəni, belə. Nurlan, var mı başqa məşğuliyyət? Başqa məşğuliyyət? Valla. Yoxsa elə musiqi ilə yaşayıram. Ancaq, hə, bu 5 yaşındandır bu musiqi mənim, necə deyirlər, məni bürüyüb deyə. Bütün günü artıq darıxanda belə piyanına qarşısına keçirəm. Nə bilim, valla mən, mənim atamın bir sözü var, deyirsən, yaxşı ki bu sənət sənə gəlib, sən başqa bir iş görə bilməzdin. Doğrudan da bu sənət, bu sənət biraz tam dərinliyinə getməmək də lazımdır, belə düşünürəm. Teymur Əmrahı buradan salamlayıram, hər zaman bəli, deyir, ay ol. Çox dərinə getməyik. Bəli, bax, Cinarə deyir ki, bəs meditasiya filan elədim, daha da baş yetdi filan. Ümumiyyətcə, istedadlı insanlarda var, o... azca da olsa problem var. Bəli. Yo, biraz rahatlıq tapan kimi sanki Hı-hı. beyin boşalır, var belə hal. Yəni bu gerçəkdir. Yani, buna mənim şey. Də çox ehtiyacım var əslində. Elə bir şey varsa mənə deyərsən, görüm nədir bu belə. Mən də sakitləşmək. Bəlkə bir kampaçasan, yığasan, hamımızı apararsan. Xəzər bəy, sizin başqa istedadınız var mı? Var ki, məsələn, bəylərin çox gözəl əl qabiliyyəti olur. Yemək pişirməkdə deyir ki, mən bişirdiyim yeməyi mümkün deyil də kimsə eləsin. Bəyəxt rəsim çəkmək falan belə var mı? Bəlkə də ümumiyyətlə, mən yeməyi düzgün yeyə bilmirəm, qalxıq ki, hazırlamaq biraz çətin olar mənim üçün. Amma belə deyim də, bu Çinarən dediyim meditasiya ki var, mən məşğuliyyətim elədir ki, elə mən demək olar, hər gün şeirlərlə meditasiya edirəm özüm doğru. üçün. Və sizə də məsləhət görürəm arada şeirlə qulaq asın. Yeməklə şeir filan deyir, məsələn, aşınan zat. Aşı gördün, o dəqiq şeir gəlir alınan. Ay, görək bugün bizim kətəmizə nə şeir deyəcək, ay Nurlan. Amma hal-hazırda burada bir masamız var. Bu bir sənətdir və mənim çox-çox sevdiyim bir sənətdir. Qədim türk sənətidir, çox önəmlidir. Yəni, bax, o rahatlığı üçün, o insan ruhunu, beynini vərəqlərə, kağızlara, parçalara tökmək üçün, əks etdirmək üçün çox vacib sirləri olan bir sənətdir ki, söhbət Ebru sənətindən gedir. Bugün Ebru sənətini təqdim edəcəyik sizə eyni zamanda. Bilirsiniz ki, biz hər zaman yeniliyə yol açan bir veriliş olduq və bu müddət yayımlandığımız müddət ərzində çalışdıq ki, hər sahədən insanlara ruh xoşluğu gətirən, rahatlıq gətirən sənətləri, sənət nümunələrini sizə təqdim edək ki, bugün də Ebru sənətindən də danışacağıq burada. Qonaqlarımızdan istəyəcəm ki, gəlsinlər görək sınayaq onları da, kim bacaracaq, kim edə biləcək ya yox. Mən bir dəfə özümü sınamışam, amma qızım gedib Ebru sənətinə. Uşaqlar üçün çox yaxşıdır. Beyinlərini rahatlatmaq üçün, yorğun dərs sonrası o yorğunluğu çıxarmaq üçün o qədər gözəldir ki, həqiqətən də biz, mən Diləyi yönləndirmişdim, özünün də həvəsi var idi. Biz Türkiyədə görmüşdük, muzeyləri gəzəndən sonra, o Topkapı Sarayı falan bunları gəzəndən sonra, yəni türk sənətinə çox bağlı olduğu üçün istəmişdi, gəldik, məktəblərində var idi. Başladı, sonra müəllim oradan getdi o məktəbdən, ona görə yarımçıq qaldı. İndi də hər dəfə deyirəm, xanımları da görəndə dedim ki, mənə deyir ki, tap Ebru sənəti mənə xoş gəlirdi. Uşaqların o qədər xoşu gəlir, gözəl məşğuliyyətdir. Həmçinin əyləncə ilə onu edirlər.
Amma yaşlı insanlar var ki, məsələn, çox, mən neçə yaş yuxarı, məsələn, bir 50-60 yaşlı bir xanım tanıyıram ki, yeni gedir bu sənət öyrənməyə. Deyirəm, nə maraq? Deyir ki, mən rahatlayıram orada, mən zövq alıram. Mən o rənglər qarışdıqca, onların belə deyək də, uyğunluğunu gördükcə, elə bil ki, dünyanı yenidən kəşf edirəm. Ümumiyyətlə, sənətin hər tərəfi gözəldir. İstər musiqisi olsun, istər rəsm olsun, istər incə sənətin aktyorluq tərəfi olsun, kinosu olsun, fərq etmir. Əsas odur ki, gözəl işlə məşğul olaq. Və qonaqlarımı dəvət etmək istəyirəm. İki gözəl xanım qonağımız olacaq. Diləzbər Hüseynzadə, Özünü Yarat Ebrus Sənət Mərkəzinin təsisçisi və təlimçisi və Nüşabə Bayramova onun tələbəsi. Xoş gəlmişsiniz. Xoş geldiniz bizə, səfa gətirdiniz. Necəsiz? Yaxşı, siz necəsiz? Çox şükür, sizi gördük, lap yaxşı olduq. Çox maşallah, gözəl əhval ruhiyə və enerji gətirmişsiniz bizə. Bir balaca açıqlama verək. Mən Ebru sənəsindən bildiyim qədərində danışdım. Bilmirəm, indi sizin əlavələriniz olacaq. Çünki bizi izləyən valideynlər ola bilər ki, bax, bu sözlərimdən belə örnək götürərlər ki, mən də övladımı yönləndirim, gözəl bir işdir, yaxşı məşğuliyyətdir. Niyə də olmasın? Ebru sənətindən çox azca məlumat istəyəcəm. Əvvəlcə tarixindən başlayayım, çünki tarix haqqında müxtəlif məlumatlar var, yəni qarışıqdır məlumatlar. Biz əsasən dayanırıq 9-cu əsrdə Özbəkistanın Buxara şəhərindən dünyaya yayılmış bir sənət olaraq tanınır. Daha çox türklərin, Türkiyə, Osmanlı türklərinin adı ilə bağlıdır. Onların inkişafda çox böyük rol olub. O dönəmdə daha çox inkişaf etdiyi üçün. Təkrarsız bir sənətdir və şahlıq dövründə, padşahlıq dövründə bu kağızlardan, ebrulu kağızlardan rəsmi sənətlərdə istifadə olunduğu deyilir. Ki, təkrarda kopyalanmağı olmadığına görə... Tək nüsxə olsun bəli, deyə? Bəli, bəli. Kitabların cildlənməsində kağız bəsəmə sənəti kimi məşhurlaşıb və hal-hazırda biz günümüzdə parçaların üzərində, taxta materialların üzərində, keramik qabların üzərində və çərçivə əsərləri üzərində dekorativ sənət növü kimi istifadə edirik. Dərslərimizdə necə olur? Dərslərimizdə isə art terapiya kimi istifadə edirik. Uşaqların və ya böyüklərin ruhi inkişafında, sağlamlığında, sakitləşməsində. Bax, bayaq biz elə məhz bu mövzuda danışdıq Çinara xanımla, bizim qonaqlarımızla. Dedim ki, o ruhunu sakitləşdirmək, onların daha çox ehtiyacı olur. Gərgin gündən sonra mütləq ki, gəlsin. Məsələn, mən bunu həmişə deyirəm, rəsim çəkərək, bir də yemək bişirərək sakitləşirəm. Nə qədər yorğun olsam da, mətbəxə girsəm, desəm, mən ki, nə bişirərəm, bəlkə də yorğunluğum çıxar onunla. Doğrudan, gecə saat 4-ə 5-ə qədər bir də ayılıram ki, səhər mən işləyəm, özü də tezdən canlı efirdə, mən elə yatmamışam. Yəni, bu enerji məndə belə çıxır, rəsimlə çıxır, dediyim ki, bax, bu sənətlə. Yəni, sənət adamlarına çox-çox önəmlidir, məncə. Beyin fəaliyyətini sakitləşdirir, stimullaşdırır ona görə. Çünki suyun xüsusi enerjisi var və insan su üzərində işləyəndə başqa heç nə düşünə bilmir. Bütün negativ enerjilər ondan uzaqlaşır və yerinə pozitiv enerjilərlə ikilənir. Bax, bunu biləndən sonra, sənəti müəyyən qədər öyrənəndən sonra biz bunları alıb evdə özümüz eləyə bilirik. Bəli, texnikanın müəyyən hissəsini biləndən sonra biraz da fantaziya işə girir və siz daha yaxşı əsərlər ortaya çıxarda bilərsiniz. Təbii ki, ənənəvi Ebru sənətinin xüsusi texnikaları var, amma müasir sənətdən də istifadə eləmək olar. Nə gözəl. Bax, bunu gözüm qalıb əlinizdə. Bax, bu taxta üzərində görün nə qədər gözəl hazırlayıblar. Baxın, rəngli, adi taxtadan hazırlanmış bir suvenir və Ebru sənətində bax bu yağlı boya, su, yağlı su olur. Düzdür, yağ əlavə edilir. Qatılaşdırılmış sudur. Xüsusilə təbiətdə gəvən otu adlanan bitkinin köklərindən alınır, dəniz yosunundan alınır. Qatılaşdırılmış su üzərində təbiətdən alınan və yenə də boyalar və çox heyvanın güzel, ödündən istifadə olunaraq sənət ortaya gəlir. Nə gözəl. Qablarımızın üzərində bəli, var. Burada biz nümunələr qoymuşuq ki, baxasınız. Gildən hazırlanmış keramik qabların üzərində xoş də istifadə olunur. Qablarda nə qədər gözəl görünür. Müxtəlif naxışlar, müxtəlif rənglərdən istifadə etmək olar. Müfadəsiniz. Kimi mən göstərim? Tutamıram. Çox gözəldir. Bizə nə nümunə göstərəcəksiniz? Qonaqlarımıza maraqlıdırsa gəlib buradan baxa bilərik. Gəlin, həmən istəyirəm ki, gələsiz, görəsiz, çünki kimisə də sınayacaq, əgər belə riskli, ürəkli, maşallah, bacarıqlı varsa aranızda sınayacaq. Gəlin, biz göstərək, siz bizə bir musiqi verin, bəlkə biz bir ifa alaq. Hə, Ayaz, sən ifanı alaq, biz o zaman da həm də buranı göstərəcəyik, sən də oxuya-oxuya bizimlə bərabər burada izlə həmçinin. Buyurun, Ayazın ifasını alaq. Thank you.
sen de sarıl mənə, bərk yapış məndən, buraxma əllərimi. Sənə sahib ola bilmək üçün iplə çəkirdim günlərimi. Yalanlar ölkəsində tək doğru şəhərim sən. Buludlar güneşi gəssə də hər gün açılan səhərim sən. Sən mənlə, mən də sənlə tarix yazırıq. Ne güzel. Amma sənə çır orada. Amma da nəsə olur. Elə bilir ki, nəsə alınır. Bir Əlifəv xadnoy ver, alınacaq da nəsə. Fikrim qaldı. Ne güzel o edir. O öz fikrini, öz düşüncəsini tökür ora. Əslində o içindəki bir o hisslər var onları atır. Valla, deyirəm, mən sığmazam bu cahana. Neyim yox, Maratan. İndi onu Laliyə çevirəcəm. Siz parça küçüləyiniz. Burada Nurlan'la Xəzərin də hazırladığı birgə işbirliyi olan bir gözəl bir gül hazırlayacaq. Buyurun. Osmanlı dönəminin ən gözəl çiçəklərindən olub. Tülpanlar onlar lalələr deyirdilər. Hə, lalədir. Çox gözəl görünür. Bəs niyə laləmiz belə xallı qaldı? Xallı lalə. Dartında o xal başqa cür görünəcək. Güzəl lalə. Aa, Çinari artıq o qədər profesionallaşıb parça üzərinə edir. Yox, üç dəfə də eləməmiş. Hə, yox da, mən də deyirəm ki, artıq belə gedir. Bu da öyrəndi, bitdi. Gözəyib, sənin gözləyir, o sən gələndir. Bu daha çox Osmanlı laləsindir. Tülpanda onlar lalə deyil. Çox maraqlı. Onlardan da istəyirsiniz. Ay, Çinari nə gözəl. Baxın, Çinarənin əlişi. Bu axırda Sinarə xanımı verəcək də, hə? Bəli, bəli. Bu sizin olacaq, Sinarə xanım. Onu şərf kimi istifadə edir. Hə, paltarlarınızda, kombinlərinizda şərf kimi hazırlaya bilərsiniz. Çox gözəl görünür. Hazırsınız? İndi. Məncə ortaq şəkildə çıxardım. Aha, çıxaracaq. Biriniz buradan, biriniz buradan. Belə. Hədəsən uşaqlarına. Siyirərək çəkin. Hə, elə, az. Ay, nə gözəl. İndi özünüz qiymət verin, hansı daha yaxşı? Bu daha qəşəl oldu. Tutun məncə ikinizdə. Amma mən deyim ki, Sinarənki də əlaydı. Hərənin öz ruh halı da gördünüz. Xəzər bəyim, bax, ruh halı belədir. Lalə.
Gördünüz. Bütün lalelere gelsin. Çok çok güzeldi. Ayaz istersen özünü sınama. Bacararsan. Benim dikkatimdeki keteniysen ya. Benim keteniğinde dedir fikrim. Bence gel burada sen bir de sen özünü sına. Gel görək. Nurlan'dan ifa isteyek biz o arada. Nurlan hansı mahnı olacak bizim için? Ehtiyatlı olun. Keteden uzak dur. 120 kilonu yadmasan. Yandır ya. Düşünceler aparır beni, neylerim sensiz günü geçeni. Ben her seher senin yanında oyanım bütün ömür ebedi. Bak sevgilim gözlerime bak, dözerim yine beni yandır ya. Söz sevgilim. Aparır beni, neylerim sensiz günü geçeni. Her gün seher senin yanında oyanım bütün ömür ebedi. Bak sevgilim, bak, bak. Gözlerime bak, dözerim yine beni yandır ya. Söz sevgilim. Gel yüreğimden vur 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 vur. Zamanı gelene kadar sevgimi dondur. Her ise buz deme dur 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 dur. Hele de hele hesap etme ki bu sondur. Bak sevgilim gözlerime bak, dözerim yerine beni yandır ya. Söz sevgilim bak şahittir Allah. İnan ki senle güzel olacak. Sevgilim bak, bak. Gözlerime bak, dözerim yine beni yandır ya. Söz sevgilim, söz, söz. Şahittir Allah. İnan ki senle güzel olacak. Çox təşəkkür edirik. Nurlan çox minnətdarıq. Bəy, məhz xoşdur. Bax, Nurlanın tərzi budur da. Nurlan özünə məxsus olur belə olanda. Və Nurlan, mən istəyirəm ki, sual verin. Burada baxmayaraq iş görürəm. Acab. Bir neçə işi bir arada təqdim edən ay tək aparıcılardan biri olaraq. Maşallah. Maşallah, gününüz olsun. Nurlan, yeni mahnılar, kiməsə təqdim etdiyim mahnılar varmı sənət adamlarından? İsteyenler hal-hazırda çoxdur, ama vaxt tapa bilmirəm. Niyə? Nə işdən məşğulsan? Nə işdən məşğulsan? Özümlə bağlı, öz mahnılarımla bağlı, ümumiyyətcə, digər ifaçılara mahnı yazmağa vaxt tapa bilmirəm. Aha, sadəcə. Sən də qısqanc yanaşırsan, Nurlan, qəşəng mahnı da özüm oxuyum, qoy bunu. O da var əslində, ama xoş qısqanclıqdır da o. Hələ yaxşısıdırsa özümə qalsın, niyə başqasına? Bir də görsə çox uğurlu bir mahnı çıxır ortalığa. Kirəşəsək tutacaq, qoy məndə qalsın. Qoy, onun çörəyini özüm yiyim də. Amma təqdim etdiyim mahnılarda qanarar da var axı, o da önəmlidir. Bir dəfə olan şeydir, ömür boyu bir mahnıdan çörəyə qazanırsan. Bu əslində yaxın zamanlarda bir-iki tanımış ifaçılar var ki, məcbur artıq yazmalıyam, çünki söz vermişəm. Və rastlaşırıq hər dəfə də nə oldu mahnı. Kimlər açıqlamasını verə bilərik? Kim istəyib məsələn mahnılarına? Kim olan mənim üçün yaz? Dünən Damla tutdu mən axırı. Telefonla danışırdıq.
ki mahnım ne oldu, mahnım ne oldu? Dünən artıq tutdum. Ne oldu mahnım? Aha, dedim, görüşə yaxın... bilmirdiniz, dünən səni tutub mahnı üstüyüb. Bir məclisdə rastlaşdıq. Hə, orada inşallah ki, yaxın zamanlarda söz verirəm ki, elə efir vasitəsilə də yazacağım. İnşallah, inşallah. Mən burada Nurlanla danışa-danışa həm Nurlanın mahnısının enerjisi, həm mənim öz enerjim, aləm dəyib bir-birinə. Baxın, görün, nələr hazırlayıram, xariqələr yaradıram. Çox, çox. Nə istəyirsən, belə, sanki o tökürsən də enerjini hissləri zənim. Mən də, çox, çox. Bu şey 14 il var. Çəkək, çıxaraq. Ayaz, sən neynə misən? Bu 14 fevraldır. Yox, burada nəsə belə göy-göyərtili salat oxşuyur bu. Dünyanın ən mənasız şeyi bu sıla elədim. Yox, yox, çox gözəldir. Bildiyim qədəriylə mən istəyirəm ki, bizim xanımlarımız açıqlama versin. Bunu baxıb oxuyurdular, nə demək istəyir. Aktelapiya olaraq bəlli. Aha. Seçdiyiniz rənglərdən, işləyərkən özünüzü necə ifadə eləməyinizdən, bədən dilinizdən hamısını oxumaq olar. Aha, siz deyə bilərsiniz, indi mən neynədir? Mən indi ruhum, bədən dilim nə demək istəyir? Burada çətinliyə çəkirin, çünki bura fokuslanmışdı. Hə, mən vallaha, mən... Onu adətən fərdi şəkildə bilmək olur, çünki burada insanların enerjisi təsir eləyə bilir sizə, hamının baxışı təsir eləyə bilir. Mənim enerjimi qatma, bacım başqalarına. Tək gələrəm, mən enerjimi tək deyərsən. Burada analiz edirsən. Biz çəkib çıxaracaq. Belə sıyırıb. İndi Dilək bunu görəndə deyəcək, özün getdin, elədim, mən qaldım. Baxın, qızın sanatına. Ayazda çıxart görək, ürəyimiz çəkildi. Mən onu necə düzək? Bunu qurudandan sonra mən istəyirəm bizim stilistimiz Vəfa xanıma səslənim. Vəfa, paltarlarımın birində kombin eləyərsən, qeyinəcəm mütləq. Çox qəşəng oldu ya ama. Xoşun gəldi Ayaz. Sonra necə qurudurlar onu? Sonra sərirsən. Quruyandan sonra onu arxadan möhkəm arxa tərəfindən ütülüyürsünüz. Ondan sonra bir dəfə yuyun ki, üstündə bu kraxmal kimidir biraz möhkəm olur. O geçsin. Yuyanda boya getməyin. Yox, yuyanda artıq orada yapışmış olur. Mənə dedilər, Nurlan artıq yeyir orada. İstəyirəm Ayaz da. Onun özəlliyi odur da, o parçada. Siyir çıxarsız da yaxşılardır. Başımızı alladır. Hara qoyaq? Siz bunu arxaya qoyacaq. Bu da Ayazın əlişi. İstəmişdi 14 fevrala nəsə eləsin. Keçmişdə artıqdır nəyə. Hamımız bəlirsizik. Bir dənə Nurlanla Xəzərdən başqa. Onlar konkret bir şey çəkdilər də biz. Əslində, yox, bu daha şey. Seçilən rənglərdən. Bu abstraktdır. Abstraktdır, bəli. Yaxınlarda inşallah hansı xarici səfərə gəyirsən? Almanya. Almanya. Bunu apar ora. Oradan da onunla keçər. Bunu apar ora. Sən... Bununla tutuzduracaqsan. Oradan da ged apar qoyalım muzeyə, yaxşı. Burada almaq istəyənlər bunu müraciət. Hə, yox. Biz indi reklam fasiləsinə ayrılmalıyıq. Əl işlərimizi apardılar axı. Redaktorumuz deyir ki, mama jüri olsun, seçsin əl işlərini ki, kim qəşəng eləyib. Birdən anamın başı qarışıqdır, birdən məni seçməz. Aləmi qaxaram bir. Hə, gülü seçəcək. Yaxşı, bunu seçməsin, sən reklamları ver.
gözeldi bu ifa. Yine bir Afşin Azeri Cəzayir. Bəli, bəli. Çinarənin səsini o axarı. Çok sağ ol Əzim, sən. Səsinin, belə deyək, o çəkisi var, ha, o insanı məftun edir. Maşallah. Çok sağ ol, Allah teşekkür çok görməsin edin. Sənə bu səsi, ol, bu istedadı. Çinarə, çok istəyirik sənə Əzim. Hər zaman da deyirəm ki, verilişin əvvəlində də mən dedim, insan olaraq dünyaya gəlirik, doğuluruq. Amma hörməti, sayğını, sevgini biz özümüz qazanırıq. Yəni, insanlar səni bax, bu səmiyyətinə görə, sadəliyinə görə, hər zaman hörmətli davranışına görə çok istəyirlər. Hər şey uğurlu olsun sənə. Siz də dəyərləndirirsiniz. Sağ ol, çok istəyirik səni. Və çok istədiyim dostlarımdan biri də telefon xəttindədir. Dəyərli, əziz, dünyaca məşhur, mənim əzizim. Anar bəy, stilistimiz, Anar Akşev, telefon xəttindədir. Canım, sabahın xeyir olsun. Sabahınız xeyir, orada oturan hər kəs salamlayıram. Efir qarşısında da Xəzər izləyicilərini də salamlayıram, Risalə. Can. Necəsiz? Biz yaxşı, qəzim, siz necəsiz? Nə var, nə yox? Yaxşı olmaq lazımdır bu günlərdə ki, varsız, maşallah. Her şey yaxşı, dərcizim, Risale, her şey ayarladı. Gördüyünüz kimi, elə iş başında her zaman. İşin irəli olsun, əziz dostum, var ol. Her zaman işlerinde mükemmelsin ve her zaman sevirik, izleyirik, baxırıq bu arada. Çok bütün Azərbaycan bilir artık. Anar Bey Kanal S'də, Kanal S televiziyasının baş direktorunun müşaviri təyin olunub. Bu çok güzel ve... Böyük bir uğurdu. Çok gözlənilməz oldu. Əslində, mən hər zaman kadr arxası çalışırdım uzun illərdir. Və təyin olunma o vəzifə mənə çox böyük belə motivasiya verdi. İnşallah ki, Azərbaycan televizyonunda sırf öz qatqımdan böyük dəyişikliklər elde edəcəm. İnşallah, inşallah. Uğurlarını gözləyirik, sevinirik. Və mən bir sualım var. Eşidəndə dedim, ay Anarın Xəzər televiziyasında təzə layihəsi var. Layihə davam edir, bizdə var, hə? Bəli, layihə davam edir. Sonuçta bütün kanallar hamısı bir-birinə qardaşdır. Bir belə yüngül rəqabət olsa da, o rəqabətsiz həyatda heç nə olmur. Xəzər televiziyasında layihəm davam edir, amma kanal istədi. Bu arada ARB'da da işim devam edir. İnşallah. Bütün kanallar da var. Maşallah. Təki ol her zaman. Və bizi onda qıskanacaklar. Ha? Orada rəhbər vəzifədə olsa da Xəzərdə görürsün. Xəzərdə televiziyada tamaşaçılar Anar bəyi yenilikləriyle, yeni işleriyle görəcək. Dəyişən cavab çox gözəl bir layihədir. Sənət adamlarının həm üz simasını dəyişir, görünüşünü dəyişir. Anar bəy həmçinin də onlardan çox maraqlı, özəl açıqlamalar olur bu proqramda. Anar uğurlar arzulayır, əzim. Var ol. Yeni işlərində hər zaman biz dost olaraq, əziz olaraq, doğma olaraq yanınızdayıq. Zaten bütün dünya sənin uğurlarından danışır. Biz de sevinirik. Bol şans diləyirik. Ve Kanal S, diğer kanallara, həmkarlarımıza da salamlar, sevgiler. Biz her zaman bu tendensiyayla, bu yolla gedirik ki, doğrudan da uğurumuz birdir. Çünkü bir Azərbaycan naminə çalışırıq. Keşke herkes de belə ola. Teşekkür edirik. Anar, bir daha təbrik edirik, əzim. Ve bugün bir yeni yetməmiz var. İstedim ki, dostlar, sizin de yeni yetmə vaxtlarınız olub, o istəmişsiniz, can atmışsınız ki, görüm, tanınım, sevsinler, məni axtarsınlar. Bu, belki sonraki planlarda da, ama benim istedadım var, ben bunu təqdim etmək istəyirəm deyə. Biz de gənclere, yeni istedadlara yol açırıq her zaman. Bu tərəfdən o Ayazın bayaqki fikirlərinə dəstək olarak demək istəyirəm ki, bizdə istedadları kəsib verməmək yoxdur. Əksinə, dəstək olub qabağa çəkmək var ki, biz de çalışdıq İncəsər kollektivi olarak ki, bu dostumuza da bir şans yaradaq. Xəzər televiziyasında digər verilişlərdə iştirak olub, ama bugün de bir bizdən görəcəksiniz, bizdən izləyəcəksiniz. Yeniyetmə Ülvi Dadaşova dəvət etmək istəyirəm. Proqramımıza xoş gəlin. Ülvi, xoş gəldin. Herkese salamlayıram buradan. Hoş gördük. Necəsin? Şükür, yaxşıyam, siz necəsin? Yaxşıyam. İstədim bir sən sənin üçün oxuyum. Çinində boz çanta, üzü xoş sifət. Gəldi əskərliyə, siravi ülvü.
Çox yaraşır sənə bu geyim. Bir Azərbaycan igidini təmsil edirsən. İnşallah özündə layiqincə borcunu yetirəsən vətənə və sənə uğurlar arzulayırıq. Hansı mahnı ilə gəlmişsən bizə? İgid əsgər möhkəm dayan. İnşallah ki, bizi izləyən əsgərlərimiz varsa, əsgər yolu gözləyən ailələrimiz varsa, varsa deyəndə təbii ki, var və bizim mükəmməl bir ordumuz var, müzəffər bir ordumuz var ki, bax, orduda olan bütün oğullarımıza, bütün qardaşlarımıza ərməğan olsun bizim Ülvinin adı. Ülvin neçə yaşın var, onu da bilim? 15. 15 yaşın var, tam yeni yetməsən, yıxılacaqsan, getmə çox uzağa, ora nənəyə aid olan yerdir, sən keş özünə aid olan yerə. Ged orada, başlayın falan, buyur. Təşəkkür edirik Ülvi. Gəl yanıma, sualım var sənə. Dərs alırsan mı, musiqi dərsi? Kimdən alırsan, harada oxuyursan? İlk öncə, balaca yaşımdan oxumağa başlamışam, 5 yaşımdan. İlk öncə, mən Şəşkürman tələbəsi olmuşam. İndi isə Flora xanım Kərəm ama yanına gedirəm. Aynen, gözəl. Uğurlar arzularım. Buyur, yola salırıq səni. Təşəkkür edirik və şansın açıq olsun. Hə, mikrofonu təhvil ver, qapım, elə qapıdan bu yandan çıxa bilərsiniz. Təşəkkür edirik. Mən gedirəm mətbəxə, mamanın yanına, mamanın kətələri hazırdır, pişir, çıxarır, burada isə kəsir. Yavaş-yavaş da o bir məsəl var, deyir, atam kündəni sayır, anam kündədən kəsir. Mama buradan kətələri pişirir, yığır, ora, başını çevirir, görür ki, kətələr yoxdur. Yavaş-yavaş azalır kətələr, mama, bax, yeyirlər, görürsən, altdan-altdan gedir kətələr.
Eymiyor. Başır. Yaşa, gel. Gel. Biraz da bir... Ay, sağ ol. Mən isə bunu aparım, qonaqlarımızın qarşısına qoyum, hə? Apar. Gedim. Bəl, get. Gəl. Uşaqlar. Nədir Ayaz? Nədir Ayaz? Gündən arıqlayırsan. Siz gelişmişsiniz. Siz yemişsiniz. Gəlin. Ehtiyatlı olun, yanar əliniz. Çox sağ olun. Ürün. Ay, Çinare. Əlinizə sağlıq, Litviyana. Bildim o balacanı götürəcəksən. Bir, tut, yaxşı yürü. Hoş olsun, hamınıza buluşun. Sizə sonra. Hoş olsun, rəhmanız boş olsun. Hoş olsun. Hə, evin uşaqları sonra yiyər. Qonaqlar gedəndən sonra. Və biz kətələrimizi də buradan hazırlayırıq. Ləzzətli kətələrimiz bişir. Hə, indi qonaqlarımızdan yenə də canlı ifa istəyəcəm. Cahit, mən demişəm ki, hazırlaşsınlar canlı ifalara. Nə başını qatmışsan? Nə başını qatmışsan qonaqların? Yox, hazırdır. Dayanmır. Büzlərdən nazik, keçmişdir bürclərə. Mən cəmaata demişəm ki, mahnı hazırlayın, şeir hazırlayın. Bu gəlib başlarını qatırıb bürclərdən danışır. Sənə gələn həftədən bir rubrika hazırlayacağım. Burada bürcləri özünə deyizdirəcəm. Hə, nə olar, olar da analiz, bəli. Yaxşı, gələr sənin. Gələn dəfədən belə eləyirik. Eşitsiniz, bizim senaristimiz sənə bağır, indi fikirləşir ağlında ki, Cahidi nə formada görür. Gərək, onun üçün bir o burası fikirləş. Gərək, hələ fikirləşi tapan verir. Mümkündür, dəyişirəm mən qardaşım. Tapacaq o, sən narahat olma. Və biz davam eləyək. İfa, şiir istəyirik. Gözəl-gözəl, bol-bol, enerjili, qəşəng. Maşallah, Xəzər bəy, yaxşı deyirsiniz, oxumursunuz. Başlayın, görüm. Nüsrət Kəsəmənli ilə başlayaq. Ay, nə gözəl, çox sevdiyim şair. Allah rəhmət eləsin, Nüsrət Kəsəmənli. Sevgi şairimiz. Mühtəşəm. Sən gərək özünü tanıtmayaydın. Mənə bu üzünü tanıtmayaydın. Yenə də həyatı səndən umaydım. Elə biləydim ki, dünyada təksən. İllərin ömrümdən apardığını elə biləydim ki, gətirəcəksən. Sən gərək özünü tanıtmayaydın. Bahar gözləyirdim, yenə də qışdır. Bir arzu, bir ümid öldürməkdənsə aldana-aldana yaşamaq xoşdur. Sənə baxa-baxa sənin üzündə görünür özgəni görmüşəm onda. Hər titrək sözümü sənin gözündə yəqin özgəsinə demişəm onda. Hissin xumarında yumub gözünü, onda məhəbbətim yuxulu imiş. Sonradan ayılıb onda bilib ki, suyun lalaxanı qorxulu imiş. Sən gərək özünü tanıtmayaydın. Sən gərək özünü tanıtmayaydın, ömrüm də beləcə keçib gedəydi. Sadəlöv qəlbimdən, məhəbbətimdən, keçdiyim yollardan utanıram mən. Yuxulu gözümdən ağrılar keçir, yanımdan sevgisi doğrular keçir. Səndən yox, onlardan utanıram mən. Sən gərək özünü tanıtmayaydın, mənə bu üzünü tanıtmayaydın. Səndən bir hatıra, bana bu şarkı. Bir gün gitsən bile hatıran yeter. Unutmak mümkün mü böyle bir aşkı? Bir gün gitsen bile hatıran yeter. Hatıran yeter. Hatıran yeter. Bir gün gitsen bile hatıran yeter, hatıran yeter. Bir yanda yaşanan o güzel günler, bir yanda anılar, bir yanda dünler. Seni yaşatacağım, neler var neler. Bir gün gitsen bile hatıran yeter. Hatıran yeter. Hatıran yeter.
hatıran yeter. Məni gözəl xatırla. Məni gözəl xatırla, fərz et ki bir meh idi, məsib keçdim həyatından. Ya da bir yağış, sel oldum küçəndə. Sonra torpaq çəkdi suyu, itib getdim. Bəlkə də bir yuxuydum sənin üçün, oyandım və mən bitdim. Məni gözəl xatırla, çünki sevdim səni, sənə dost oldum, sirdaş oldum. Üzünə vurmadım heç bir əskiliyini, öyrəşdim vəfasızlığına, məni üzdün, qınamadım. Məni gözəl xatırla, səhifələrlə məktublar, şeirlər yazdım, heç birini oxumadım. Məni gözəl xatırla, dizlərimdə yuxuya getdiyini, saçına sığal çəkdiyimi düşün, indi sənlə keçən günləri oda verirəm. Məni gözəl xatırla, gedirəm. Bilinməz nələri getirir zaman, bilinməz nələri götürür zaman. Aşk bir hatıradır maziden kalan, bir gün gitsen bile hatıran yeter, hatıran yeter, hatıran yeter. Bir gün gitsen bile hatıran yeter, hatıran yeter. Bir yanda yaşanan o güzel günler, bir yanda anılar, bir yanda dünler. Seni yaşatacak neler var neler, bir gün gitsen bile hatıran yeter, hatıran yeter, hatıran yeter. Bir gün gitsen bile hatıran yeter, hatıran yeter. Mən səni unuda bilmirəm axı. Unutsam nələri unudam gərək, göylərə baxmışıq aylı gecədə, unutsam göyləri unudam gərək. Dənizi unudum ya dalğaları, xatirən yadımdan çıxaydı barı. Payızda xəzanı, qışda səqqarı, baharda gülləri unudam gərək. Denəcə unudum səni mən necə, sevgi durna deyil payızda köçə. Yuxuma gəlirsən mənim hər gecə, ayları, illəri unudam gərək. Mən səni unuda bilmirəm axı, unutsam nələri unudam gərək. Kimlər gəldi, kimlər getdi bu dünyadan, bu dünyadan. Kimlər gəldi, kimlər getdi bu dünyadan, bu dünyadan. Arif olan nakam getməz bu dünyadan, bu dünyadan. Arif olan nakam getməz bu dünyadan, bu dünyadan. Müzik
her dövranda bir gerdiş var, min renk çalır bu rüzgar. Her dövranda bir gerdiş var, min renk çalır bu rüzgar. Hüner göster bir şey atar bu dünyadan, bu dünyadan. Hüner göster bir şey yapar bu dünyadan, bu dünyadan. Dallarımı kırdılar, yarimden ayırdılar. Dallarımı kırdılar, yarimden ayırdılar. Beni yarsız de sen haklısan, mənəm günahkar. Üzünə baxmağa utanıram mən. Niyə and içirsən, nə ehtiyac var, sən yalan desən de inanıram mən. Demə ki, xoşbəxt ol, çat arzu kəman. Çılğın gəncliyimin sönən dəmidi. Bu sanki gözü kör olan adama gözün aydın olsun demək kimidir. Daha öz səsim də mənə yad olub, hardasa ağlayan körpə səsi tək. Mənim gözlərimdə həsrət iz salıb, körpələr evinin pəncərəsi tək, körpələr evinin pəncərəsi tək. Beni yardan almayı vurup öldürün beni, yeter ki ayırmayın rındamın gevramın. Çen salelem yat ama vele çen salel benda. Uca dağlar arası.
Ay, çox, çox, çox təşəkkür edirik bu möhtəşəm kompozisiya üçün. Bu ekspromt hər şey yerində, belə o bir-birinizə baxaraq bundan sonra nə edeyim, nə deyim bu enerjisi var. O belə insan o qədər çox xoş gəlir ki, yəni dinləmək, ondan həzz almaq və ilhamlanmaq bu başqa bir sevgidir. Bunu hər kəsə nəsib etmir Allah Taala. Bayaq dedin bu qədər mi? Bu qədər deyil. Təşəkkür eləmək lazımdır ki, bu gün bizi belə burada görüşdürmüsünüz. Çünki həqiqətən o qədər müsbət enerji alırıq ki. Bəli. Çox, çox gözəldir əhvalınız. Çox sağ olun, siz var olun. Ümumiyyətlə, belədir ki, olduğum ortamda mamanın bir sözü var. Deyir ki, sən getdiyin yerə dost da gələr, düşmən də gələr. Nə bilim, yaxşı insanda, pis insanda fərq etmir. Amma sən əsas odur ki, öz adınla girib, öz adınla çıxırsan. Təbii, bu çox önəmlidir. Proqramlarda da belədir ki, qonaqlar bir-birindən enerji almalıdır ki, olsun. Yəni, ayrı-ayrı, belə deyək də, janrı olan və yaxud da həyat tərzi, düşüncəsi olan insanları bir proqramda cəmləmək olmur. Çünki özlərini öz qabındakı kimi hiss etmir insanlar. Başqa bir yerdə məcbursan, gedib oturub gününü keçirib, saatini keçirib çıxa bilərsən. Amma belə yerdə mən o enerjini almaq üçün təbii ki, sizi bir-birinizə uyğunlaşdırıb dəvət etməliyəm. Ayazlar bir yerdə olmalı. Bəli, bəli. Çox gözəl. Mən buradan bir vasitə, Çinarən doğrudan da. Var səs, var ifaçı. Bu hamısı bir yerə vəhdətləşir, çox gözəl. Mən deyərdim, məsəl üçün, efir vasitəsilə, bu qızı çox sevsinlər, yəni. Sevirlər. Da, yəni, çox, aşırı sevsinlər, aşırı dəyər versinlər. Ona layiq, çox da gözəl ifa edir. Ən önəmli tərəfi dəyərdir. Nurlanın da doğrudan sənətini çox sevirəm mən. Onun o naməli, yo, doğrudan, çox ürəkli oxuyandı, doğrudan, üzünə demək olmasın. Çox belə... Hamımızı sevsin. Ayazı da sevsinlər. Hamısı ayrı-ayrılır da başqa ölkələrdə görürsünüz təmsil edirlər. Deməli ki, nəsə eləyiblər. Nəyəsə nail olublar. Çinarənin çox gözəl bir müsahibəsi var idi. Demişdi illər öncə ki, mən dünya çərçivəsində tanınmaq istəyirəm. Həmiş arzum olur. Bəli, arzusudur ki, musiqimi dünya matşabında tanıtmaq istəyirəm. Çinarənin nail ola bildiyini görürsəm mi? Görürəm. Yavaş-yavaş, damadama görürlər. Səbirli olmaq lazımdır sadəcə olaraq bu yolda. Albaniyada konsertimiz oldu. Orada 4 dənə romanca mahnı oxumuşdum. Yəni, orada gördüm ki, Makedoniyadan sonra Serbiya idi, səhv eləmirəm. Oradan, yəni, gəlmişdilər, çoxsu deyir ki, biz sizi dinləyirik. Özü çoxsu da Google Translate-dən yazır ki, mənim anam səni dinləyir, biz səni. Görürəm ki, yavaş-yavaş istədiyimə nail oluram. Şükürlər olsun. Rastak qrupu ilə sonra İstanbulda bizim konsertimiz oldu. Tanınmış qrupdur, o da çox sevilən qrupdur. Mən vurgulamaq istəyirəm ki, ərəblər, sonra farslar... Yaxında İsveçə gedəcəyik, onu deyir dəyərli. İranlar, bu yaxınlarda İsveçdə olacaq. Barqaqa uzaqdadır. Bilsəydik, səni də yanına dəvət edərdik. Çünki Çınarı proqramını bilmir, deyir, mən bilmirəm. Menecerlər, bu daha doğru düzgün sənət yönətimidir məncə. Çünki sənətçi özü məşğul olmamalıdır bu yüklə. Sadəcə ifası ilə, məşqləri ilə, sağlamlığı ilə, rəqsləri ilə, nə bilim... performanslarına hazırlaşmalıdır. Çox önəmlidir. Komanda, peşəkar komanda olsa daha yaxşı olar. Mən düşünürəm ki, doğru düzgün seçimlədir. Ayazın da sənət yolu, ümumiyyətlə, gedişatını çox bəyənirəm. Çünki düzgün insanlarla işləmək çox vacibdir, çox önəmlidir. Çinarənin fikri bu idi ki, dünya manşabında tanınmaq inşallah ki, nail olur. Çünki dediyim kimi, ərəblər, sonra farslar olsun, Türkiyə, Türkmənistana getmişdim, orada da tanıyırmışlar. Türkmənistan, Özbəkistan çox sevir səni. Çox Özbəkistandan Çinarənin mahnılarını çox-çox dinləyirlər. Davamlı olaraq mənə də çünki göndərirlər ki, sizin qız dəvət edin verişə Çinarəni görək falan. Çünki bizi izləyənlər var. Sağ olsun. Var olun, çox təşəkkür edirik sizə. Ayazın bir açıqlaması olmuşdu. İstəyirəm ki, görüm o açıqlamadan sonra bir dəyişiklik var, yoxsa daha çox xalımı. Kürəyimdəki bıçaqları çıxarıb satsam, bir ev almaq olar demişdin. Olur, evin harası hazırdır, harası yox, onu de görək. Aslında çıxardamıyorum. Yox, ev almışıq, için doldurmaq qalır deyəsən. Gözləyirəm biraz da sanırsan. Bu qədər bədxahın varmı sənin? Təəssüf ki. Niyə bu qədər çox istəməmək ki? Əslində, mən tanımadığım adamlardan gələn pisliklər önəmsəmirəm. Bir də görsən ki, bir qabdan çörə yediyim, məsələn, sənət dostudur. Məsələn, bir yerdə böyük bir proje eləyirsiniz. Sən gəlsən, onunla sevinə-sevinə edirsən ki, mən danışdım, bir yerdə bunu eləyəcək, dostun dirəyində əla. Sabah sən də alınca gerdi ki, ayaz oradan çıxardın, tək mən qalım. Sən belə şeylər adama çox pis təsir eləyir. Bu qədər xainlik ediblər sənə qarşı. Bu ən yaxınlarımdan belə şeydir. Məsələn, nəsbətlər nə yerdədir, Ayaz? Davam edirmi o insanlarla? Yoxsa kəsib atmağa bacarırsan? Düşünürəm ki, həqiqətən öz dəyərimi bilən insanam.
Və düşünürəm ki, bir insanı cəzalandırmaq istəyirəmsə, onu mən siz qoyuram o qədər bəs və salam. Yəni onun üzünə çıxım, gözəl bir söz idi ya. O insanı mən siz qoyuram. Bəli. Məncə bunu bacarmaq lazımdır. Çoxsu da heç bilmir ki, mən ondan niyə incimişəm, məsələn. Hiss elətdirirəm ki, nəsə bilirəm. Onu öyrənmək istəyirəm, amma heç vaxt bildirmirəm. Yəni mübahisəyə girmək istəyirəm. Ən gözəl tərəfi odur, mənim taktikamdır. Demirsən, görüşəndə belə uzaqlaşırsan və o qalır içində. O qalır içində qaynaya-qaynaya ki, görəsən buna nə oldu? Görəsən bu niyə getdi? Ox, sevirəm də elələr. Aha, deməli, Cahid bəy, eşitmişəm yeni ifanız var, yeni mahnı üzərində işləyirsiniz. Hə, əlbəttə bizim elə grupu... oturub ki, elə bil ki, 3 aydır sifariş göndərmişəm ki, qonaq gəl. Elə rahatçılıqdır, elə rahatam, elə rahatlamışam. Hə, dur. Hə, dur. Elə qəşəkdir. Hə, dur. Hara dururam, rahat deyirəm. Dur, rahat deyil. Səymə, yeri rahat. Özü pis eləyə. Sən Cahidi göndər gəlsin. Cahidi göndər gəlsin. Yeməyə. Yeməyə. Dur, sən. Adamın adamı. Adamın adamı nə bilmə. Ana, gəlirəm, mən yeməyimin vaxtıdır. Yani. Saxlamışsan bir qısok qızına. Bir dilim qızına pay saxlamışsın. Və suallarım var. 10 sual var. Daha doğrusu cümlənin fikrin başlığı var. Xəzər bəy, bu sizin üçündür. Mən fikirləri deyəcəm, siz ardını tamamlayacaqsınız. Tam sizi əks etdirən tərəflərindən. Xəzər bəli, bəli. Yəni mən fikir deyə bilərəm. Siz onu özünüzə uyğun tamamlamalısınız. Xəzər Süleymanlı bu cümlələri bax görək özünə məxsus necə tamamlayacaq, necə təqdim edəcək. İxtiyar məndə olsaydı İxtiyar məndə olsaydı, böyük ehtimal ki, istəyərdim ki, hamı ixtiyar sahibi olsun öz həyatında. Nə gözəl. Elə yaşamaq lazımdır ki, sonra deməyəsən. Bu nə həyat idi, mən yaşadım. Hərdən insanlara demək istəyirəm ki, bir-birinizi sevin, amma səmimi sevin. Şeirlərimdə daha çox mövzu mütləq sevgi olmalıdır. Bir gün onunla yenə rastlaşsam, salam vermədən keçərdim yəni. Oo. Bir salama dəyməzdim. Bilsəm ki, qınayacaqlar, yenə bunu edərdim. Nəyi? Yəqin ki, öz istədiyim kimi yaşamaq. Elə yaşayırsan salam? Çalışıram. Nə gözəl, bu da bir uğur deməkdir. Qızıl balıq tutsam ondan istəyərdim, nə? Bir də qarmağa düşməmək. Oo. Özünüz üçün heç istəməzdiniz, qızıl balığı. Hər halda öz istəklərimə, istəyərəm özüm nail olum da, ondan gözləmi. İnsan nə qədər? Ay, özgüvən. Uzaqdan özümə baxanda gördüyüm... Belə hələ ki, tam istədiyim kimi formalaşmayan, hələ ki, formalaşmağı can atan bir Xəzər var, hələ ki. O zaman xoşbəxt olaram ki... Bütün insanlar xoşbəxt olar, sağlam olar. Ən birinci sağlam, xoşbəxt yaşar və hamının xoş xatirələri bol olar. Həqiqətən tam səmimi sözümdür. Bu mənim doğmalarıma da aiddir, elə bütün doğmalarımıza da aiddir, insanların hamısına da aiddir. Bəli. Və sonda Xəzər Süleymanlı. Xəzər Süleymanlı sadəcə elə Xəzər Süleymanlı. Kimlər seçin hansısa yəqin ki, bu fikir ifadə eləyirdi Xəzər Süleymanlı. Bədii qirayətçi, nə bilim, şeir deyən oğlan. Belə də müraciət edirlər, şeir deyən oğlan. Bu cür müraciət edirlər. Adımı xatırlamayan olanda deyir ki, şeir deyən oğlan. Belə müraciət edirlər. Amma gözəldir ki, insanlar sevir, dinləyir, qulaq asır, bilir və kimliyini tam-tamına deyə bilməsə də ən əsası odur ki, o sevgi ilə vaxtını ayırıb, dəyərli zamanını ayırıb dinləyir sizi. Çünki bunu mən davamlı olaraq paylaşımlardan görürəm, bizə göndərilən xahişlərdən görürəm ki, dəvət edin olsun, hətta şeirləriniz, məsələn, əlavə istifadə edirlər TikToklarda, görüntülərin üzərinə. Hərdən baxanda, görəndə o qədər xoş gəlir ki, yəni az bir zamanda bu qədər sevgini qazanıb, amma bu sevginin arxasında təbii ki, çox böyük əziyyət durur ki, onu uşaqlar hamısı bilirlər, hamımız bilirik, illərimiz, zamanımız. Belə, yəni, baxmayaraq ki, hamımız gənc görünürük, amma uşaqların hamısı illərdə əziyyət çəkə-çəkə bu yerə gələnlərdir. Zaman keçir, vaxt bizi gözləmir, həyat bizi gözləmir, amma bu yolu mütləq ki, dəyərləndirərək getmək lazımdır ki, uşaqlar, hər birinizə uğurlar arzulayıram, bol şans diləyirəm, konsertləriniz uğurlu-uğurlu-uğurlu olsun, maşallah, Çinarə
Əmənin də, Ayazın da, Xəzərin də konsertləri bu yaxınlarda gözlənilir. Nurlan, sən nə vaxt gözləyək, sən nə vaxt təqdim edəcəksən, yığacaqsan bizi, sevənlərini bir araya? Mənim yaxın günlərdə əslində Fransada konsertimiz olacaqdı, afişalar filan hazırlandı, amma mən getmədim. Hara? Fransada. Niyə? Nant şəhərində olacaqdı, artıq nə bilim, hər bir şey hazır idi. Siz, mən bunu keçən dəfə bir televiziyada da vurğuladım. Mən son dönəmlərdə, ümumiyyətcə, yəni uçmuram. Samolyotdan istifadə etmirəm. Təyyarədən. Təyyarədən istifadə etmirəm. Mən biraz ilk mənim ümumiyyətcə təyyarə uçuşum. Mən qəzalı oldu deyə o məndə hələ də qalıb və onu artıq yenə bilmirəm. Və keçən il məsəl üçün bir neçə tədbirlərimiz, toylarımız oldu Moskva şəhərində. Və getdim bir neçə dəfə gəldim, gördüm, yox, artıq alınmır, hələ də alınmır. Amma bir psixolog dəstəyə alıb bu fobiyanı yenməlisən. Deyil, inşallah ki, çalışacağım ki, bunun üzərində, çünki neçə adə Özbəkistan konsertimiz də olmalıydı, onu da təxirə saldıq. Artıq deyə də bilmirəm, deyirlər məsəl üçün, niyə otmen etdiniz bunu, təxirə saldınız. Yəni, mən axırda sonunda mən efir vasitəsindən də dedim ki, bunu birdən dedim, inanmazlar təşkilatçılar filan. Var insanlar, yəni bu labitaldır. Amma belə deyək ki, yaxın yerlərə, yaxın çata biləcəyin yerlərə, Türkiyədə, Özbəkistanda bir həftə qabaqdan çıxıb maşınla gedə bilərsən. Son, hə, o inşallah ki, olsa. Ancaq bu yolla gedə bilərsən. Ancaq, ancaq, inşallah. Mən düşünürəm ki, sənətin üçün bu fədakarlığı etməlisən. Ən yaxşısı isə bir çox yaxşı peşəkar psixoloq dəstəyi alıb, məncə bu fobiyanı yenə bilərsən. Necədir vəziyyət? Artıq çay da içir Arzu xan. Yox, yaxşısınız, maşallah. Sonda İdə Parfuma təşəkkür edəcəm. İdə Parfumun yeni kolleksiyası, bilirsiniz ki, Billionaire kolleksiyası var. 4 növ ətirdən ibarət kolleksiyamız çox mükəmməldir. İdə Parfum ətirləri qalıcılığı ilə, keyfiyyəti ilə seçilir. Təşəkkür edirik dostlarımıza və sonda bir daha hər birinizə təşəkkür edirik. Bir də Lady Charm-a çox sağ ol demək istəyirəm. Mamanın geyimi Lady Charm-dandır. Özəl, gözəl geyimlər, əziz xanımlar, Lady Charm-dan daha da şarım və gözəl ola bilərsiz. Mən isə Dəbliyə təşəkkür etmək istəyirəm. Düzdür, bu paltar mənim də artıq mənə tikiblər, amma mən Dəblidən rəfiqələrim Leyliyə, Aynura təşəkkürlərimi bildirirəm. Ən zövqlü, ən dəbli gənclər, yeni yetmələr, xanımlar, yaş həddi yoxdur. Əgər zövq varsa, gözəllik varsa, orada yaş həddi. Mən deyərdim ki, heç ölçülməz. Dəbli, təşəkkür edirəm. Qızlar, öpürəm sizi. Bəli, çox sağ olsun Vüqar Şehir, geyimimizə görə minnətdarım. Vüqar atanız alıb. Vüqar qardaşımız alıb. Və qonaqlarımıza bir daha təşəkkür edib və sonda demək istəyirəm ki, bəylər çoxdur. İcazə verəcəksinizsə, sonda biz Çinarə xanımla tamamlayaq mahnılarıyla. Buyur Çinarə. Sizinlə isə sabah görüşənə qədər özünüzə yaxşı baxın. Biz sizi çox sevirik. Çünki bizdə sevgi əsasdır. Çağırır məni, madmazel, madam Mən ki, sərbəst insanam, azadam Amma anlamır bunu heç bir adam Bam, baram, bam, bam, baram Hər köyünlüyümdən heç qalmıram Bahalı hədiyələr almıram Kumparayla xoşbəxt olmuram Ay, balam, bam, bam, baram Şələlələ Çılgın olduğum kader gör.
gözlerin.